Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İsrail Silahlı Qüvvələri daha evvel edilen raket hücumuna cevap olarak Suriye ərazisini ateşə tutub. Bu barədə İsrail Müdafiə Ordusu məlumat yayıb. İsrail Müdafiə Ordusunun artilleriya qüvvələri Suriyada raketlərin buraxıldığı ərazini ateşə tutur. Məlumatda deyilib. İsrail ordusu şənbə günü akşam saatlerinde Suriya ərazisindən 3 raketin atıldığını qeydə alıb. Onlardan biri İsrail ərazisinə keçərək çölən təpələrində yaşayış olmayan əraziyə düşüb.